Bu ilki taxıl biçini mövsümündən Agrolizing Açıq Səhmdar Cəmiyyətinin balansında olan kombayn və texnikalar vasitəsilə ilk növbədə 50 hektara qədər sahəsi olan fermerlərin taxıl sahələrinin biçilməsinə üstünlük verilir. Bunu Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirdi. Bildiyiniz kimi artıq biçin dövrü başlayır may ayının sonundan etibarən. Kombaynların deməli tənzimləməsi, fermerlərə çatdırılması, bildiyiniz kimi həm Agrolizingin texniki xidmətlərinin, servislərinin tərkibində kombaynlar mövcuddur, həm də ki, özəl fermerlərdə. Agrolizing tərkibində olan kombaynlar ilkin olaraq kiçik fermerlərə üstünlük veriləcəkdir. Yəni, 50 hektara qədər olan fermerlərin taxıl ərazilərinin biçilməsi üstünlük təşkil edəcəkdir. İlk növbədə həmin fermerlərin ərazisi biçildikdən sonra böyük fermerlərə deməli, xidmət göstəriləcəkdir. Amma bununla yanaşı, böyük fermerlər dəvət olunur ki, hal-hazırda Agrolizingin bazılarında mövcud olan texnikaları, kombaynları lizingə götürsünlər.